Erməni təxribatı zamanı Laçın istiqamətində bastırılan növbəti minalar zərərsizləşdirilib. Müdafiə Nazirliyindən verilən məlumata görə sentyabrın 20-sində mühəndis istehkamçılarımızın apardığı mina təmizləmə fəaliyyəti nəticəsində Laçında Böyük İşıqlı dağının dərə boşluğunda 2021-ci ildə Ermənistanda istehsal edilmiş növbəti 90 ədəd piyada əleyhinə mina aşkar edilərək zərərsizləşdirilib. Azərbaycan ordusunun mühəndis istehkam bölmələri qarşı tərəfin minaladığı ərazilərimizin təmizlənməsi üzrə fəaliyyətlərini yüksək peşəkarlıqla davam etdirir.